Allah'ın aslanı. Belki sen de yemeğe geliyorla. Sözün düzü ile ben özüm de acımışam. Düz iki günde hiç ne yememişem. Gözlüğe belki Yasrib'den yemeğe bizim için bir şey getirdiler. Gözlüğe. Ey Ebu Rafi, qeyd Resulallah'a de bu əbəz muhasirədən əl çeksin. Abdullah, sen hiç bilirsen ne danışırsan? Mən düz deyirəm, mən həqiqəti deyirəm. Bizi ya Xeybər Yahudilər öldürəcək, ya da aclıq. Bu nədir belə? Nə inəyirsiz? Əbu Salih. Allah Ta'ala Ben İsrail'e yemeği göğden indirmiştise bize yerden getirdi. Mühammed haradadır? Onu harada görebilirim? O kişi kimdi? Hara aparırsınız onu? O Xeyber'dekilerin çabanıdır. Yanında da 50 koyun var. Allah'a şükür olsun ki, Müslümanları da arda koymadı. Xeybər Yahudilərin özleri bize yemek gönderirler. Resulullah ne kadar ki onun ve koyunlarının hakkında bir karar vermeyip, derhal onu bırakın. Senin hakkında kararımı dedim. Senle özümü çok arxain hissediyorum. Yahudi peygamberlerine imanım var. Bütün insanların onlara imanı. Ama bu iman Allah Ta'ala'nın bize verdiği haberlere esasen Yahudilerin arasında yayılanlara göre yok. Ben bütün ömrümü Yahudilerin içinde geçirmişim. Göresen Allah Ta'ala beni bağışlayar. O çok merhametlidir. Beni bağışlayar. Öz kalbine bak. Gör orada ne görürsün. Rahatlık. Bak bu ele Allah'ın lütfüdür. Xahiş edeyim, koy senin yanında kalım ya Muhammed. Allahu Akbar! Allahu Akbar!
Bu kişi müsəlmanlığı qəbul elədi. O müsəlman oldu. Ya Resulallah, indi bu qoyunların hamısının ixtiyarı sənin əlindədir. Ey mənim ağam, hamısını sənə bağışlayıram. Qoyunların hamısını qaytar. Ya Resulallah, axı biz acı. Yeməyə heç nəyimiz yoxdur. Sən düz deyirsən, amma qoyunların hamısı yəhudilərindir. Onları çağırın, gəlib qalanın qapısını açıb qoyunları götürsün. Ya Resulallah, bunlar bizim bu ağır vəziyyətdə ələ keçirdiyimiz qənimətlərdir. Yalnız döyüş zamanı ələ keçirilən şey qənimət sayılır. Sənin necə də böyük qəlbin var. Məni mübarək huzurunda dilə gətirib danışdıran da budur. Sənin aqibətin çox yaxşı oldu. Mən artıq müsəlman, ha? İndi hamınız bu əməli salih kişinin xoş aqibətinin şahidi olun. Bu mənə çətin olsa da sənin üçün xoşdur. Onu özünüzdən biri bilin və ehtiramını qoruyun. Siz bu saatdan sonra onu bir daha görməyəcəksiniz. Şükür Allah'a, mən artıq müsəlmanam. Qalanın qapısını açın və qoyunlarınızı götürün. Ay içərdəkilər, qorxmayın. Sizlə işimiz yoxdur. Gəl içəri, Əbül-Əsvəd. Sənlə deyiləm. Gəl keç, ay axmaq qoca. Dedim, gəl keç. Ay axmaq qoca, mən sənlə deyiləm. Əbül-Əsvəd bir daha yəhudi olmaz. Mən artıq müsəlmanam. Müsəlman! Allahu Əkbər! Allahu Əkbər! Allahu Əkbər! Allahu Əkbər! Allahu Əkbər! Allahu Əkbər! İndi səni də cəhənnəmə göndərərəm. Kəs səsini! Oh!
Götürün. Aç değildiniz. Yiyin. Hiç olmasa açlığınızı bir kadar azaldar. Bilin ki bizim harisimiz, merhebimiz var. Eğer seslerimiz beraber gelse, yani üçümüz bir tarafta, üçümüz de diğer tarafta olsak, aralarında Abdurrahman İbni Off'un olduğu sesler kabul edilecek. Hamınız razısınız? Biz burada 6 nəfərik. Buradakıların hamısı peyğəmbəri təmsil edir. Bilmək istərdim görüm, sözə əvvəl kim başlayır? Əli? Zübeyr? Talha. Danışmaq mənim üçün çətin olsa da, Allahın adı ilə birinci mən başlayıram. Mən bura yalnız ona görə gəlmişəm ki, peyğəmbərlik və imamət bir ailədə olmaz deyə, öz sözlərini peyğəmbər kəlamından üstün tutanların fikrini təkzib edim. Mən bu şuranın nəticə və qərarını qəbul edəcəyəm. Siz də qəbul edəcəksiniz. Sizi and verirəm Allaha. Deyin görüm, aranızda məndən başqa Allahın və Rəsulallahın şiri, şəhidlərin ağası, Həmzə kimi şücayətli əmisi olan varmı? Sizi and verirəm Allaha. Deyin görüm aranızda məndən qabaq İslamı qəbul etmiş və bir anda olsun ömründə Allahdan qeyrisinə şərik qoşmamış biri var? Mən Zübeyr olaraq deyirəm ki, vallah yox. Mən də Talha olaraq deyirəm ki, yox. Bu şərəf yalnız sənə məxsusdur, ya Əli. Buna şübhə yoxdur. Sən İslamı ən birinci qəbul eləmişsən. Bu doğrudur. Dayanın, sakit olun. Kadınlarımızdan işiniz olmasın. Bu Rafi, dəvələri gözlə. Sakit olaq. Sən bizə nə deyirsən, ey Əli? Sən məni yaxşı tanıyırsan. Sənin də yaxşı adam olduğunu bilirəm, ey Ubbanın oğlu. Biz artıq öz qərarımızı vermişik. Nə istəyirsənsə de. Heç bir qanqaraçılıq da yaratma. Bu Haşimi qadınları ara aparırsan belə. Məkkəni tərk elədiyinə heyfsilənmirsən.
Məkkəlilər, sizin və Mühəmməd ailəsinin məqamını çox yaxşı tanıyırlar. Ey Əli, odur ki, onları elə indi geri qaytar. Heç bir mübarizə eləmədən. Gözlə qoy dəvələr qaçmasın. Bir daha deyirəm, ey Ubbanın oğlu, biz Yəsribə gedirik və heç bir vəclə yolumuzdan dönmərik. Sən məni döyüşçülərindən də yaxşı tanıyırsan. Nə dediyini anlayırsan? Bəli. Deyirsən ki, Yəsribə tərəf gedirsiniz? Bəli. Və deyirsən ki, bu yoldan heç bir vəclə dönməzsiniz? Elədir. Mənə elə gəlir, bu Fatimə binti Əbdülmütəllibdir. Bu isə Fatimə binti Əsəddir, anan. O da Fatimə binti Mühəmməddir. Mən və Məkkənin ən mahir cəngavərləri olan bu atlılar sizi geri qaytarmayınca buradan gedən deyilik. Ya özünüz öz ayağınızla geri dönəcəksiniz, ya da bizimlə başsız qayıdacaqsınız. Ey Məkkə cəngavərləri, siz onları geri qaytarın. Buna isə özüm tək başına cavab verirəm. Əgər hər hansı biriniz kiçicik bir axmaqlığa yol versə, sizlərdən heç birinizi sağ buraxmaram. Mən qan tökmək fikrində deyiləm. Get Məkkəlilərə de ki, Əli Mühəmmədlədir, hətta döyüş olsa belə. Get! Sizi and verirəm Allaha. Aranızda məndən savayı biri varmı ki, onun haqqında Öhüd döyüşündə göydən, Zülfüqardan başqa qılınc, Əlidən başqa igid yoxdur deyilmiş olsun. Mühəmmədin sahabələri yığışıb üstümüzə gəlməyə hazırlaşırlar. Mən bura yalnız Mühəmmədin öldürülməsinə görə gəlmişəm. Hazırladığımız bu qoşun da onu sağ qoymayacaq. Hüvəlin rəhbərliyi ilə. Hüvəlin rəhbərliyi ilə. Gəldilər, gəldilər! Məkkə qoşunu böyük dəstə ilə gəlir. Gedəyin hazırlaşağı. Bu nə heylədir, Əmir? Bütün Yəsribin dövrəsində xəndək qazırlar. İndi nəyək? Narahat olma, ey Əbu Süfyan. Bu xəndəyi Mühəmmədin sahabələri ilə dolduracaq və qələbə bizim olacaq.
Başı istəyirəm qabağıma çıxsın. Öz yerlərinizdə qalın. Dağılışmayın. Yerinizdən tərpənməyin. Aranızda bir kişi yoxdur, ey Muhammed. Mənim əqidəm sizin imanınızdan daha güclüdür. Ey Muhammed, deyirlər sən Mədinə qadınları ilə bizim görüşümüzə gəlmişsən. Görəsən aranızda bir kişi var ya yox? İçərinizdə cənnətə getmək istəyən yoxdur. Mənə də elə gəlir ki, onların arasında bizcə kişi də yoxdur. Onların əqidələri yalan imiş, Əbu Süfyan. Aranızda bu kafirin səsini susturacaq bir şəxs varmı? Aranızda bu kafirin səsini susturacaq bir şəxs varmı? Aranızda bu kafirin səsini susturacaq bir şəxs varmı? Bu Resulullahın kəlamıdır. Ya Rəbbəl aləmin, Bədirdə Übeydəni, Öhüddə də Həmzəni bizdən aldın. Bu Peyğəmbərin qardaşı və əmisi oğlu Əlidir. İlahi, sən özün ona kömək ol, onu həmişə düşmənlərinə qalib elə. Allahu Akbar! Ora bax, indi qıracaq onları. Aralarında bir nəfər kişi də yoxdur. Ey, əmr, deyəsən aralarında bir kişi tapılıb. Sizi and verirəm Allaha. Deyin görüm aranızda məndən başqa biri varmı ki, Rəsulallah onun barəsində Xəndək döyüşündə Əmr ibn Əbdəvid fəryad edib döyüşçü tələb eləyəndə cəmaatın gözü qorxudan bərələn zaman və o döyüşə tam hazır olarkən bütün İslam, bütün küfrə qarşı durmuşdur deyə buyurmuş olsun. Peyğəmbər buyurmadı ki, Xəndək günü əlinin vurduğu zərbə bütün məxluqatın ibadətindən üstündür? And olsun Allaha ki, bunlar hamısı sənə aiddir, ey Əli. And olsun ki, dediklərin doğrudur. Yaxşı baxın, indi bütün İslam küfrlə vuruşmağa qalxıb. Əli? Əli ibn Əbu Talib? Ha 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 ha
İlahi, indi huzurunda sənin adını daşıyan və risalətini davam etdirən, onu yaymağa çalışan bu gənc qəhrəmandan başqa heç kəs yoxdur. Səni sevən bu müsəlmanlar mübarizəyə qalxıblar ki, qoy hamı müsəlman olub səni sevsin. Bu vəziyyətdə əlini sənə tapşırıram. Öz lütfünlə onu sabit qədəm elə, iradəsinə dözüm, qollarına qüvvət ver. Biz kiminsə qanını tökmərik. Qılıncını götür, çıx get qəbilənə. Hətta əgər Əbu Sufyan da sənə qoşulub qayıtsa, onda bu qoşun da mübarizəyə qalxmaz. Sən heç məni tanıyırsan? Bəli, çox yaxşı tanıyıram. Yəqin bilirəm ki, sən xəndəkdə bir qılınc belə vura bilməyəcəksən. Elə isə, ey əmir, indi seç istədiyini. Qoy hamı sənin şücaət qanunlarını bildiyini görsün. Ey Əbu Sufyan, bu cavan oğlan məni 3 təklif qarşısında qoydu. Ya müsəlman olum, ya səni tək qoyum, ya da onunla vuruşum. Eləsə yerində dayan dad qılıncımın gücünü. Onda görərsən ki, yırtıcı şir də məndən qorxub qaçar. Çox yaxşı danışdın. Amma əvvəl atından yerə düş. Sənin ayağını kəsdim ki, qışları kəsilmiş atın çəkdiyi ağrını hiss eləyəsən. Qurtar işini cavan. Məni bu əzabdan qurtar. Bu vaxtacan heç kim məni bu cür yerdə qalmış görməyib. Kəs başımı! Hara gedirsən? Qurtar məni bu əzabdan, ya Əli! Mən sənin qılıncının gücünə yaxşı bələdəm. Bilirdim ki, ərəblər arasında Əlidən başqa mən öldürən olmayacaq. Üzünə tüpürdüm ki, dişimi tez qurtarıb məni öldürəsən. Məni bu əzabdan, cəmaatın istehzalı baxışlarından qurtar, rahat elə. Biz Əhl-i Beyt Allahın rizasından başqası üçün heç deyiləmirik. Üzümə tüpürməyin qəzəbləndirdi məni. Qəzəbləndiyimə görə səni tez öldürsəydim, onda mən öz razılığımı Allahın razılığından üstün tutmuş olardım.
Biraz bargər eləyib, qəzəbimi sakitləşdirdim, tövbə elədim. İndi səni Allahın adı ilə, onun əmrinə görə öldürürəm. Hara qaçırsınız, ay qorxaqlar? Qalın, döyüşün! Əlinin xəndəkdə vurduğu zərbə bütün məxluqatın ibadətindən üstündür. Əli! Əli! Yaxşı qılas mənə, ey Əbu Talibin oğlu. Sənə olan qəzəbim sonsuzdur. Qılıncımın zərbəsini dadmağa hazırla özünü. Bu elədiyindən sonra ömrüm boyu sənə düşmənəm. Eşittin dediklerimi, bundan sonra sana düşmem. Ebu Sufyan neye göre elinden bu kadar yanıqlıdır? O bu sözleri Resulullah'a demeliydi. Ebu Sufyan dövüşme fikrinden daşınsa da, onun şeytan kimi büyük düşman ürəyi var. Dünya durduqca mənə və mənim nəslimə düşmən olacaq. Sizi and verirəm Allaha. Deyin görüm, aranızda məndən başqası varmı ki, Peyğəmbər onun haqqında desin, ya Əli, səni yalnız mömin sevər. Səninlə yalnız kafir düşmən olar. Düzdür. Doğru deyirsən. Heç bir şübhə yoxdur ki, bu haq sözdür. Vallah yox, vallah yox, vallah yox. Ya Əli, bu kəlam yalnız sənin haqqındır. Dediklərinin hamısı haqdır, ya Əli. Əbül Əsvəd bir daha yəhudi olmaz. Mən artıq müsəlmanam. Müsəlman! Allahu Əkbər! Allahu Əkbər! Allahu Əkbər! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! İndi seni de cehenneme gönderirim! Kes sesini! Götürün. Ac değildiniz. Yiyin. Hiç olmasa açlığınızı bir kadar azaldar. Bilin ki bizim harisimiz, merrebimiz var. Ey Muhammed. Ağlını başına toplasak salamat çık git. Bura Xeybərdi. Bura Xəndək değil. Bura senin için Öhüd ve Bedir de değil. Bura Xeybərdi. 10.000 cengaver atlımız var. Dediklerimi işittin Muhammed. Ağıllı ol, çıx get buradan. Muhammed, adamlarını topla, tez git buradan.
Yoksa sana öyle bir zerbe vurarım ki hiç vakit yadımdan çıkmaz. Ha! Müşteşmeye adamın varsa gönder gelsin. Sizi and veririm Allah'a. Mənə deyin görüm, Xeybər döyüşündə hamınız pərakəndə düşüb döyüş meydanından qaçdığınız zaman Rəsulallah buyurmadı ki, sabah bayrağı elə şəxsə verəcəyəm ki, Allahı və Peyğəmbərini sevir. Allah və Peyğəmbər də onu sevirlər. Allah qalanı onun əlləri ilə fəth eləyəcək. Bəli, ya Ali. Allaha and olsun ki, bu belədir. Aferin size yiğitler. Muhammed'den narahatam Haris. Onun bugünkü davranışına bak. Ordunun başında tek kalıp bayrak da özündedir. Narahat olma. Bu kala diğerlerinden fark edilir. Hem de biz bir neşe cahetten Muhammed'in ordusunu üsteliyiriz. Ama o artık kalalarımızdan beşini ele geçirir. Muhammed'in bütün ordusu yalnız ele bu gördüğündü. Biz onun ordusundan 8 defa artıkız. Kılınçlarımız, kalkanlarımız, nizelerimiz. Çoklu dövüş fırsatımız var. Bütün bunlara bakmayarak merhebin kılıncı hele de kınındadır. Mənə de görüm, bu vaxtacan mərhəblə mənim qabağıma çıxan olub? Ey Haris, sən çox döyüşlərdə vuruşmusan, çox qoşunları tarımar eləmisən, indi də bütün yahudilərin gözü sənə tikilib. Əli hardadır? Gözümə dəymir. Əli qoşunun arasında deyil. Onu qoşun üçün çörək hazırlayanda gördüm, ya Rəsulallah. Burada qoşun üçün çörək bişirməyə səndən başqa adam yoxdur? Rəsulallah məni sənin ardınca göndərdi. Xeybər qalası dayanmadan səni səsləyir. Muhammed, Ali'nin ardınca adam gönderip. Ali'nin? Bəli, Ali'nin. Ali ibn Ebu Talib'in. Ali ibn Ebu Talib. Sizi and veririm Allah'a. Həmin gün səhər Peyğəmbər buyurmadı ki, Əlini bura çağırın. Mən gözlərim ağrıya-ağrıya onun hüzuruna getdim. Əzizim Əli, bu qala hələ də fəth olunmayıb. Qoşundan istədiyin adamları götür, get qalanın qapısını aç. Sənə uğurlar olsun. Ya
ilahi, bu əllər səndən kömək diləyir. Onları əli boş qoyma. Döyüşçü istəmirdin? Mən qarşındayam. Allahın rəsulu Mühəmmədin qardaşı Əli ibn Əbu Talibəm. Əbu Talibin oğlu, qəbilən mənə başqa bir ad da verib. Mən ölüməm. Mən insanların həyatına son qoyanam. Mənim qılınc və nizəmin qarşısında kim tab gətirə bilər? Dediklərini eşitdim, Haris. Qılıncdan başqa bir yol varmı? Bir daha səni xeyrinə olandan xəbərdar eləyirəm, Haris. Biz özlərini sizdən üstün sayan Məkkə əhlindən sizə daha yaxınıq. Hamımız bir nəsildənik. Dinimiz də birdir. Musa Kəlimullahın inandığı dindir. Həqiqi yəhudilər nəsildən nəsilə peyğəmbərlərin gəlişini gözləyiblər. Biz sizlənik, sizə qarşı deyilik. Sənə deyəcəklərimə yaxşı qulaq as. Mən sən deyənlərə zərrə qədər də inanmıram. Əgər kişisənsə, gücün çatırsa, qılınc və nizəmin zərbələrinə tab gətir və başqaları kimi qabağımdan qaçma. Sakit ol, ey Haris. Biz yaxşı din qonşularıyıq. Bizlə düşmənçiliyə görə belə tələsmə. Sihir qılıncını, Əbu Talibin oğlu! Sihir qılıncını, gəl üstümə, Əbu Talibin oğlu! Gəl görüm! Vay halımıza! Haris! Qalanın içinə qaydın, tez olun, tez! Hara qaçırsınız? Yerlərinizdə qalın, qaçmayın, dayanın! Qayıdın, Harisi gətirin bura. Sonra Peyğəmbər əlini gözlərimə sürtdü, sağaldım. Bayrağı mənə verdi, mən də hücuma keçdim. Xeybərin Harislə mərhəbini yerə sərdim. Qalanın qapılarını yerindən qoparıb müsəlmanlar üçün yol açdım. Dediklərin doğrudur, Əli. Bunlar olub.
döyüş hələ gedir. Bu İshaqın xəbərlərinin hamısı gülməlidir. Qaçdılar hamısı qırıldı. Sakit olun. Mənim ağam Haris öldürüldü. Dedin öldürüldü? Bəli, Haris öldürüldü. Öldürüldü. Öldürüldü? Öldürüldü. Öldürüldü, öldürüldü. Vay, vay halımıza. Vay halımıza. Vay olsun. Dedin o öldürülüb bu İshaq? Bəli, o artıq ölüb. Kim öldürdü? Əli. Əli? Əli? Əli ibn Əbu Talib. Əli? Vay olsun, vay olsun. İlk zərbənin yarasıdır. Mənim döyüş libaslarımı hazırlayın. At istəmirəm. Harda danan gəlib halını ağlasın. Elə yatıb ki, heç elə bil, o vaxtacan sağ olmayıb. Xeybərdəkilərin tək ümidi mərhəbdir. Mən onu böyük döyüşçü kimi tanıyıram. Ondan tək istədiyim odur ki, haq sözümü qəbul eləsin və döyüşü vuruşaraq öz qanını tökməsin. Bu qövmün kökünü kəsəcəyəm yerizündən. Bu qövmün kökünü kəsəcəyəm yerizündən. Sən Haris ibn-i Əbu Zeynəb Xeybərini sən öldürdün? Hı? Onu sülhə çağırdım, amma o döyüşə israr elədi. Ona dedim, müsəlman olsan bizə qoşularsan. Sənə də deyirəm bunu. Mənə? Bəli, sənə. Mən müsəlman olum? Mən müsəlman qanına susamışam. Müsəlman olum? Allahın bütün dinləri hamısı bir-birinin davamıdır. Bir-birini tamamlayır. Adəm və Nuhdan, Musa və İsa'dan başlayan bu xətt axırda gəlib Mühəmmədə çatır. Danışmağı burax, Əli.
Hünərin çatırsa üstümə gəl. Peyğəmbər mənim mərhəb olduğumu bilir, hamı məni yaxşı tanıyır. Qılıncı, döyüşməyi çox sevən bir pəhləvanam. Qılınclarınızı hazırlayın qabağımı kəsməyə. Görün nizə və qılıncı necə oynadıram. Qanımıza susamış olsan da, mehribanlıq bizi bir araya gətirə bilər. Biz ayrı-ayrı yollardayıq. Peyğəmbərlərin hamısının yolu bir olub. Boş-boş danışma. Bir Musa peyğəmbərin yolu başqa olub. Sizin peyğəmbəriniz Musa ilə bizim də peyğəmbərimizdir. Sizin öz dininiz var, bizim də öz dinimiz. Sizi and verirəm Allaha. Aranızda məndən başqa Cəfər-i Təyyar kimi qardaşı olan var? Allah ona iki qanad verib, o da onlarla cənnətdə pərvaz edir. Ya Mühəmməd, mübahisə eləsən də bil ki, haqqa biz tez çatmışıq. Sən öz məscidində bu qədər cəmaatın içində bizə deyirsən ki, sənin yoluna gələk. Bu bir neçə gündə bizi Allahın yoluna çağırdın. Bütün bunlara görə çox sağ ol, təşəkkür eləyirəm. Amma mənim 70 yaşım var, Eyhəbin isə 80. Biz və bütün Nəcranlılar gözümüzü açandan bəri öz dədə-babalarımızın yolu ilə gedib, onların dinində olmuşuq. Başqa dini tanımamışıq. Biz indi sənin bütün dediklərini dinlədik. Sən deyirsən ki, əgər İsa Məsihin yerə gəlməməsinin səbəbi Allahın istəyinə bağlıdırsa, onda heç atanası olmayan bir varlığın aləmin Rəbbi olmasına daha çox ləyaqəti var. Bununla belə biz öz dədə-babalarımızın yolunu davam elətdiririk. Biz öz iddia etdiyi kimi, ya Mühəmməd, sənin Allahın peyğəmbəri olduğunu qəbul eləyə bilmərik. Ya Mühəmməd, qoy biz və bütün Nəcranlılar öz yolumuzdan gedək. Gəl sən öz yolunda ged. Biz də bu vaxta qədər getdiyimiz yola davam eləyək. Biz Nəcranlılar öz dinimizə baxdıqda görürük ki, haqq bizimlədir. Sənin iddia elədiyin İslamda deyil. Dayanın, sakit olun. Dediklərimin heç birini mən özümdən demirəm. Hamısı Allah Taalanın buyurduqlarıdır. Siz mənim dəvətimi eşitdiniz, amma onu qəbul eləmək istəmədiniz. Bu inatkarlığınıza baxmayaraq, sizin hörmətiniz yenə öz yerindədir. Allahın son höccətini tamamlamaq üçün sizi mübahiliyə dəvət edirəm. Mübahiliyə? Kim yalançıdırsa, gəlin Rəbbimizdən ona bəla diləyib Allahın lənətini arzulayaq.
Sənin bu təklifin bəyəniləndi, Muhammed. Biz haqq olduğumuza tam əminik. Bu təklif bizim sizə qalib gəlməyimizin son həddidir. Razıyıq buna. Görüş yeri haradır? Elə gəldiyiniz yer. Sabah səhər Mədinənin kənarında görüşərik. Biz öz üç Allahımıza inanırıq. Bizim Allahlarımız mütləq sənə bəla nazil eləyəcək. Sənin sülaləni də məhv eləyəcək. Sənin nəslinin axırına çıxacaq. Ardıcıllarında da bizim dinə qarşı son dərəcə məhəbbət yaradacaq. Əgər Mühəmmədi sevirsinizsə, durun indidən onunla vidalaşın. Çünki o sabahın günəş parıltılarını görməyəcək. Mənim 80 yaşım var. Bu uzun ömrümün düz 70 ilini dua və ibadətlə keçirmişəm. Mən sabah 70 illik ibadətimin nəticəsini görüb, sizin böyüyünüz üçün bəla istəyəcəm. Bu nə deyir? Bu nə danışır? Ay cəmat, bu nə danışır? Bu nə deyir? Sakit olun, sakit olun. Axı, bu niyə belə danışır? Kimsə onlara bir söz deməsin. Sakit olun. Mən bu iki nəfərə aman vermişəm ki, sözlərinə arxayın və rahat deyə bilsinlər. Əyləşin. Sizə bir nəsihət verəcəyəm. Əgər biz ikimiz bu gün Mühəmmədə bəla nazil eləyə bilsək, bizdən giləylənməyin. Bunu o özü istədi. Adın nədir, ay gözəl üzlü insan? Əbu Rafi. Müstəfa üçün azad edilmiş nökər. Səndən bir sual soruşsam, cavabımı verərsən? Əlbəttə, soruş, ey Nəcranlı. Əgər Mühəmməd gəlmək istəsə, hansı yolla gələr? Elə bizim gəldiyimiz yolla. Hamının gedib gəldiyi yolla. Düz o xurma ağacının qabağındakı yolla. Ey Əbu Rafi, de görün Mühəmmədin bəlaya tuş gəlmək üçün özü ilə gətirdikləri kimlərdir? O sağ tərəfindəki kişi, onun kürəkəni və canişini Əli İbni Əbü Talibdir. Əli? Əli Xəndək döyüşündə Əmr İbni Əbdəvüd Amirini öldürən adamdır. Xeybərdəki Haris və Mərhəbi də. Sizi and verirəm Allaha. Deyin görüm, aranızda məndən başqa elə bir adam var, Rəsulallahın qızı, onun əzizi, ciyərparəsi, cənnət qadınlarının xanımı kimi həyat yoldaşı olsun. And olsun Allaha ki, bu şərəf yalnız sənə məxsusdur. Sizi and verirəm Allaha. Mənə deyin görüm, aranızda məndən başqa biri varmı ki, Peyğəmbərin əzizləri, cənnət cavanlarının ağaları,
Həsən və Hüseyin kimi övladları olsun. Vallahi yoxdur, Əli. Bəs o qadın kimdir? O, Rəsulullahın qızıdır. Həm də Əlinin həyat yoldaşıdır. Elədir. O, dünya xanımlar xanımı Fatimədir. Bizim fikirləşdiklərimiz düz çıxmadı, ey həb. Muhammed qoşunu ilə gəlmədi. Bir ora bax, bax gör necə arxayınlıqla gəlir. Görürsən, ey həb, o bizlə mübahilə eləmək üçün öz ailəsini gətirib. Əgər Muhammed öz dediklərində doğru olmasaydı, mübahilə üçün bizi buradan çox uzaq yerə çağırardı. Mənim gördüyüm bu əllər dua eləməyə qalxarsa, ey həb, dağları da yerindən oynadar. Bunların duası bütün Nəcranı və Nəcranlıları məhv eləyər. Tez ol, Aqib, tez göd onu dua eləməyə qoyma ki, axırı pis olar. Ona de ki, bizə qarğış eləməsin. De, ona nifrin tökməsin. Dayan, ey Mühəmməd, bizə qarğış eləmə. Nifrin tökmə, qarğış eləmə. And verirəm sizə Allaha, deyin görüm. Aranızda məndən başqası var ki, haqqında təthir, paklıq ayəsi nazil olsun. Sizi and verirəm Allaha. Rəsul Allah, Allahın əmri ilə hamının məscidə açılan qapısını bağlayıb, mənim qapımı açıq qoymadı mı? Siz hamınız buna etiraz eləyəndə, Peyğəmbər buyurmadı ki, sizin qapıları bağlayıb, Əlinin qapısını açıq saxlayan mən deyiləm. Qapılarınızı bağlayıb, Əlinin qapısını açıq saxlayan Allahdır. Sizi and verirəm Allaha, aranızda məndən başqa bir şəxs varmı ki, Peyğəmbər Qədir Xum günü, onun haqqında mən kimin mövlasıyamsa, Əli də onun mövlasıdır. İlahi, Əlini sevəni sev, ona düşmən olanla düşmən ol, ona kömək edənə kömək, onu xar edəni xar et deyə buyurmuş olsun. Dediklərin tamamil haq deyəli, vallah bunlar, hamısı yalnız sənə məxsusdur. Ey bacı qardaşlarım, hamı öz yerində qalsın və heç yerə dağılmayın. Bilirəm, hava çox istidir və hamı narahatdır. Lakin Peyğəmbərin hamıya deyəcək kəlamı var. Bismillahirrahmanirrahim. Həmd olsun aləmlərin Rəbbinə.
hamınızı təqvalı olmağa çağırıram. Məndən sonra heç vaxt yolunuzu azmayasınız deyə sizə bir şey deyim mi? Cəmaat, sizin aranızda çox qiymətli iki əmanət qoyuram. Biri Qur'an, digəri Əhl-i Beytdir. Qur'an və Əhl-i Beyt? Qur'an və Əhl-i Beytdən uzaq düşmək həlak olmaq deməkdir. Allah mənim Mövlamdır. Mən də möminlərin Mövlasıyam. Mən kimin Mövlasıyamsa, bu Əli də onun Mövlasıdır. İlahi, onu sevəni sev, ona düşmən olanla düşmən ol. İlahi, Əlini sevəni sən də sev, ona düşmən olana sən də düşmən ol. Cəmaat, haqq həmişə Əlinin yanında, Əli də həmişə haqqın tərəfindədir. Allahu Akbar, Allahu Akbar, mübarək olsun Əli, mübarək olsun Əli, mübarək olsun Əli. Resulallah'dan dəfələrlə eşitməmsiz ki, buyurub: Ya Əli, sənin mənə olan nisbətin Harunun Musaya olan nisbəti kimidir. Bir cəfərlə ki, məndən sonra heç vaxt peyğəmbər olmayacaq. Sənin dediklərinə bizim qətiyyən şübhəmiz yoxdur. Allah da şahiddir ki, saydığım bu üstünlüklər heç fəzilətlərimin mində biri deyil. Bundan belə siz başqa bir yol tutur, ona can atırsınız. Mən Allaha bir də Peyğəmbərə xatir səbr eləyəcəm. Oturaq eləmək üçün bura haradır ki, Əbu Rafi? Bu əmr sən verirsən?
İbn Abbas, dayanmak için hiç ben emir veririm mi? Burada dayanmağı siz emir verdiniz. Bura münasib yer deyil. Yaxşı olardı ki gün ortaya dək yol gedək. Muaviyənin adamları her tərəfdə fitnə fəsad törədirlər. Sabit qədəm olan kiçik bir dəstəni gözləyirik. Dəstəmizə qoşulacaq 1000 nəfər yoldadır. Biz indi onların intizarındayıq. 1000 nəfər? 1000 nəfər. Nə az, nə də çox. Nədən qorxursan, İbn Abbas? Eşitdin, o nə dedi? Dedi, sabit qədəm olan kiçik bir dəstəni gözləyirik. Yox, Malik, o başqa bir sözlə dedi. Eşitdim. Dedi ki, dəstəmizə qoşulacaq 1000 nəfər yoldadır. Onun sözünə şübhə edirsən? Bu sözdə heç biraz fikirləşmirsən? Mən nigaranam, Malik. Nigarancılığı nədəndir, İbn Abbas? Hə? Bu qəbilələr Əmir Əl-Möminin tərəfdarlarıdır. Demirəm ki, onlar Muaviyənin adamlarıdır. Mən sadəcə bu rəqəmlə 1000 nəfərdən danışıram. Sən əvvəl Əmir Əl-Möminin kimi kəlməsində də dəqiq olan adam görməmsən, Malik. Bu doğrudur. O, hər şeydən xəbərdardır. Bəs nədən xəbərdar deyil? Sən narahat olma. Gələnlərin sayı 1000 nəfər olmasa da, ondan az olmaz. Eşitmədin ki, dedim, 1000-dən nə 1 nəfər çox, nə də az. Birdən 1000-dən çox olsa? Bəs az olsa necə? Bilirsən, Malik, bu küfə münafiqlərinin əlində bir bəhanə olacaq. Bu barədə dedikodu yayacaqlar ki, Əli 1000 nəfər demişdi, 900 gəldi. Ya da 1001. Görüm, neçə nəfər idilər, Malik? 1800. Mən də 800 saydım. Ümid edirəm, bizə qoşulacaq başqaları da hələ yoldadılar. Sayıları da düz 200-dür. Nə çox, nə də az.
Bu da intizarında olduğumuz koşunun ardıdır. Bize yalnız 200 nəfər lazımdı. Nə çox, nə də az. Neçə nəfər saydın? 199. 199. Mən də elə saydım. Sənə demədim vay halımıza. Əgər bizdən də başqa kimsə gələnləri saysa, onda nə olacaq? Gördün ki, sayaya etibar eləmək olmaz? Bəlkə sən səhv eləmsən. Yox, Malik. Səhv eləməmişəm. Biz hər ikimiz saydıq. Əmir Əli Möminin 1000 nəfər dedi. Biz də sayıb gördük ki, 999 nəfərdir. Mənim Əmir Əli Möminin Əliyə olan imanım kiçicik bir səhvlə dəyişəcək iman deyil. Ondan qiyamət gününə qədər bizim saya bilməyəcəyimiz sayda möcüzələr görmüşəm. Mən də elə sənin kimiyəm, Malik. Həm də hafizəm mənə xatırlatdı ki, münafiq və əhdini dananlardan olmaq lazım deyil. Sözünüzə şübhə elədiyimə görə Allah xatirinə məni bağışlayın. Deyirsən mənim sözüm dəqiq ola bilməz? Bildiyiniz kimi içərimizdə çoxlu münafiq var. Dedikodularından qorxdum ki, bunu da söz eləyərlər. Ora bax, İbn Abbas. İndi oradan çıxacaq əməli salih dostumuza bax. Mən onun intizarındaydım. O çatan kimi gələnlərin sayı tamamlanacaq. Salam olsun ağama. Salam olsun yorğun müsafirə. Allaha şükür olsun ki, məni sənin dəstənə qoşub mübarək cəmalını görməklə gözlərimi nurlandırdı. Mən necə də xoşbəxtəm. Mən də səni görmək arzusundaydım, əziz Üveys. Üveys? Üveys Ülgərəni? Nə dediyini eşitdin, Malik? O Üveysdir. Allahım, bu ki Üveys Ülgərənidir. Üveys Ülgərəni. Mən bu anı görməyimi Allahdan çox istəmişdim. Sən uzun həm də ağır bir yol gəlmişsən, Üveys. Bir qədər gözləyəcəyik ki, dincəlib güc yığasan. Mənim gücüm sənləndir, ağam. Allahdan yalnız səni görəndən sonra canımı almasını istəmişdim. Bu halda hansı yorğunluq məni əldən sala bilər ki, ey mənim ağam?
Mənim də sənə bir müjdəm var, Üveys. O səni görməyimdən də önəmlidir. Bəli, Üveys. Allahım, mən nə eşidirəm? Sən mənim dəstəmdə, getdiyimiz bu yolda şəhadətə qovuşacaqsan. Peyğəmbərləri onlara Qədir Xumda buyurdu. Peyğəmbərə də nə qədər düşmən çıxdı. O dedi, qalx, ya Əli. Məndən sonra sən ümmətimin imamı və rəhbərisən. Mən kimin mövlasıyamsa, bu da onun mövlasıdır. Hamınız ona ürəkdən və səmimi beyyət edin. Heç yerdə su yoxdur. Biz hamımız susuq. Sən suyu hardan gətirirsən? Mənim Fərad yaxınlığında bir dostum var. Ayda bircə dəfə yeməyi və suyu o özü mənim üçün gətirir. Su içmək istəyirsinizsə, Fərada getməkdən başqa yolunuz yoxdur.
dayanın, gitmeyin. Xahiş edirəm. Xahiş edirəm, gitmeyin, dayanın. Qulaq asın, yalvarıram sizə. Sizə sözüm var, dayanın. Hara gedirsiniz, dayanın. Gözləyin, gözləyin, dayanın. Ey gözəl insan, mənə de görüm sizin bu başçınız kimdir? O peyğəmbərdir, yoxsa peyğəmbərin canişini? Peyğəmbərin canişini. Adı, adı nədir? Əli. Əli? İlyas? İlya? İlya. Əli. İbri dilində İlya. Hara gedirsiniz? Döyüşə. Döyüşə? Döyüşə kiminlə? Şam ordusu ilə. Şamın hakimi kimdir? Müaviyyə. Müaviyyə? Sən peyğəmbərin canişinisən? Bəli, ey Məsihi, mən sonuncu peyğəmbərin canişiniyəm. Eləyisə qulaq as, dədə babalarımız uzun illərdən bəri bu qalada bu günü gözləyiblər ki, sənin kimi bir kişi gəlib bu bulağın üstünü açsın. Sələflərim hamısı bu quyunu görmədən ölüb getdilər. Bu lövhəyə bir bax. Burada Məsihin həvarilərindən biri qeyd eləyib ki, burada cənnət bulaqlarından biri yerləşir. Bu bulağın yerini sonuncu peyğəmbər ya da onun haq canişinindən başqa heç kim tapa bilməz. Sizlərdən hər kəs bu bulağı tapanla rastlaşsa, tərəddüd eləmədən ona iman gətirib dəstəsinə qoşulsun. Mən sənin simanda parlaq bir nur görürəm. Lövhəni göstər mənə. Allaha həmd sənə olsun ki, İbn-i Əbu Talib onun yanındadır. Qoy, müsəlman oğlum. Müsəlmanlıq dildə deyil, əməldədir. Biz döyüşə gedirik. Mən də sizə qoşuluram. Mən də sizinləyəm. Mən də sizinləyəm. Sizə qoşuluram. Səni İslamla salamlayıram. Sənə başqa bir müjdə də verim. Buyur, gözlərimin nuru, buyur. Sən Siffeyində dəstəmin ilk şəhid olacaqsan. Nə xoşdur bu, nə gözəl. Bu nə xoş xəbərdir. Sənin cənazənə özüm namaz qılacağım. Səni bu əllərimlə qəbrə qoyub deyəcəyəm ki, bu kişi həqiqətən biz Əhl-i Beytdən idi. Bu nə böyük saadətdir, bu necə böyük xoşbəxtlikdir. Film 2008-ci ildə dublyaj olunmuşdur. Ərəb dilindən tərcümə edən Mayis Ağaverdiyev. Redaktorlar Kamran Nəcəfov və Mehrab Xəlilov. Məsləhətçilər Yusif Bağırov və Ceyhun Cəfərov. Dublyajın rejissorları Vüqar Cəmalzadə, Mahir İbrahimov. Səs rejissoru Eldar Mayisoğlu.